Dostlar, gününüz xeyir olsun. Həmişə günlər xeyirli açılsın inşallah. Bugün belə bir şeir alınıb. Bu elə bil bizim kəndin girəcəyində bir çayxana var. Adına SNG deyirik. Hər gün elə bil oraya çıxıb, oturub söhbət eləyirik, nərd atırıq, nə bilim, durak oynayırıq. Belə yəni günümüzü keçiririk. Hərənin bir dəsi var, o dəslə oturur. Bizim dəstə bax belə dağıldı. Deyim, qulaq asın, bax o dəsə dağılmasına yazmışım. Allah rəhmət eylə, Allah rəhmət eylə, Oruç qardaşa. Dəstəmiz dağıldı belə a dostlar. Ölüm də baxmayır gələndə yaşa, dəstəmiz dağıldı belə a dostlar. Oruçdan sonra da Nazim də getdi. O da bu dünyanı vaxtsız tərk etdi. Onların arxasınca Vitya getdi. Dəstəmiz dağıldı belə a dostlar. Orxana hər üçü yaxın dost idi. Apardı Azrail, bax torpaq yedi. Ancaq xatirələr qalıbdı indi. Dəstəmiz dağıldı belə a dostlar. Allah hər üçünə rəhmət eləsin, yeri cənnət olsun. Yaxşı insanlar idi, yaxşı yoldaşlar idi, yaxşı dostlar idi. Yerləri cənnət olsun. Hərənin bir insanlarla sözü tutur. Bizim də bax, həmişə bunlarla otururduq. Bax belə. Allah rəhmət eləsin. Oldu, can sağlığı, uzun ömür.